Ermənistan parlamentinin xarici əlaqələr komissiyasının sədri hakim vətəndaş müqaviləsi partiyasından olan deputat Eduard Ağacanyan Azadlıq Radiosunun erməni xidmətinə deyib ki, Ermənistanın Zəngəzur dəhlizini vermək kimi bir öhdəliyi yoxdur. Ermənistan Zəngəzur dəhlizi ilə bağlı heç vaxt belə bir öhdəlik götürməyib. Söhbət yolların açılmasından gedir. Dəhliz Ermənistan üçün qırmızı xəttdir. Laçın dəhlizi heç bir halda Zəngəzur dəhlizi ilə müqayisə oluna bilməz. Bu məsələ ilə bağlı bizim mövqeyimiz heç vaxt dəyişməyib və dəyişməyəcək. Azərbaycanın hədələyici bəyanatları isə Ermənistan tərəfindən ifadə etdiyi mövqelərə təsir edə və ya dəyişdirə bilməz deyə Ağacanyan sərsəmləyib.